Yeməkləri sürətli və rahat şəkildə qızdırmaq üçün nəzərdə tutulmuş Toshiba-nın bu mikrodalğalı sobası sənin üçün ideal seçimdir. 800 watt gücündə mikrodalğalı soba yeməkləri tez və hər tərəfini eyni şəkildə qızdırır və bişirir. 20 litr həcmə sahib olması böyük porsiyalarda və müxtəlif ölçülü qablarda yeməkləri rahatlıqla qızdırmağa imkan verir. Manual idarəetmə ilə vaxtı, funksiyanı və güc səviyyəsini asanlıqla tənzimləyə bilirsən. Bu da istifadəni sadə və rahat edir. Dönən hissəsi yeməklərin bərabər şəkildə qızdırılmasını təmin edir. Fərqli qidalar üçün müxtəlif güc səviyyələri mövcuddur. Bu da istimə prosesini daha dəqiq tənzimləməyə imkan verir. Defrost funksiyası ilə donmuş qidaların buzunu tez və effektiv şəkildə açmaq mümkündür. Modern və kompakt dizaynı ilə mətbəxində az yer tutur və estetik görünüş təmin edir. Çıxarıla bilən dönən alt hissəsi və asan təmizlənən daxili səthi sayəsində mikrodalğalı sobanı təmiz saxlamaq çox asandır. O, praktik və güclü performansı ilə mətbəxində əsl köməkçi olacaq. Vaxt itirmədən elə indi kontakt.az saytından sifariş et.